Down sindromlu insanların sosial problemlərini öyrənmək, onlara göstərilən diqqət və qayğını artırmaq üçün Ümumdünya Down sindromlu insanlar günü münasibətilə müvafiq kateqoriyadan olan şəxslərlə görüşlər keçirilib. Birləşmiş Millətlər Təşkilatının Baş Məclisi 2011-ci ildə 21 mart tarixini Ümumdünya Down sindromlu insanlar günü elan edib. Bu günün təsis edilməsində əsas məqsəd cəmiyyətin diqqətini söz gedən şəxslərin problemlərinə çəkmək, maarifləndirmə tədbirlərinin keçirilməsinə şərait yaratmaqdır. Ümumdünya Down sindromlu insanlar günü müxtar respublikamızda da qeyd olunub. Bu gün ölkəmizdə eyni zamanda Naxçıvan Muxtar Respublikasında sağlam imkan məhdud şəxslər hər tərəfli dövlət qayğısına əhatə olunublar. Təbii ki, Down sindromlu şəxslər də bu diqqətdən kənar qalmır. Onların iştirakı ilə müxtəlif maarifləndirici tədbirlər, eyni zamanda əlamətdar günlərdə görüşlər keçirilir. Naxçıvan Muxtar Respublikası Əmək və Əhalinin Sosial Müdafiəsi Nazirliyinin təşkilatçılığı ilə Naxçıvan şəhərində və Muxtar Respublikanın rayonlarında yaşayan Down sindromlu şəxslər evlərində ziyarət olunub. Sosial könüllülərin iştirakı ilə onlara sovqatlar təqdim edilib. Bu gündə müxtar respublikanın şəhər və rayonlarında söz gedən kateqoriyada olan şəxslərlə evlərdə görüşlər keçirilir. Sosial könüllülərin iştirakı ilə onlara hədiyyələr təqdim olunur. Eyni zamanda Down sindromlu şəxslərin tibbi reabilitasiyasında daim diqqət mərkəzində saxlanılır. Bu məqsədlə müxtar respublikamızda bərpa mərkəzləri fəaliyyət göstərir. Eyni zamanda məhdud fiziki imkanlar üçün Naxçıvan regional informasiya mərkəzində onların reabilitasiyası üçün bütün imkanlar mövcuddur. Mərkəzlər ən son texniki avadanlıqlarla təchiz edilib. Eyni zamanda onların reabilitasiyası üçün bütün müvafiq xidmətlər yaradılıb. Əlavə etmək istəyirəm ki, Naxçıvan Muxtar Respublikası Ali Məclis sədrinin tapşırığına əsasən defektoloji bölmənin Şar və Ordubad rayonlarında da filialları təşkil edilib. Məhz bu filialların təşkil edilməsi nəticəsində rayonlarda olan söz gedən kateqoriyadan olan şəxslərin Naxçıvan şəhərinə gəlmədən yerində qısa müddət ərzində reabilitasiyası təşkil olunur. Çox təşəkkür edirəm dövlətimizə diqqət qayğısına görə. Hər zaman bizi nəzərdə saxlayır. Hüseyin kimi uşaqların həmişə qayğısına qalır. Təşəkkür edirəm bunun üçün. Nazirlik əməkdaşları və sosial könüllülər müvafiq kateqoriyadan olan şəxslərlə bircə vaxt keçirib, qayğıları ilə maraqlanıb, qarşıdan gələn Novruz bayramı münasibəti ilə onları təbrik ediblər. Qeyd edək ki, bu kimi tədbirlərin keçirilməsinə əsas məqsəd söz gedən şəxslərin cəmiyyətə daha fəal inteqrasiyası, onlarda yarana biləcək ayrı seçkilik hallarının qarşısının alınmasından ibarətdir. Adilə Səfərova, Pərviz Haqverdiyev xəbərlər.